Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, kanalıma xoş gəldiniz. Son günlər bilirsiniz ki, videolar paylaşa bilmirəm, istər Instagram, istər TikTok, hər şeydən aralanıb, biraz başqa işlərim vardı, onları gördüm və inşallah çalışaram ki, artıq videolar gəlməyə başlayacaq. Qarşıma bir video çıxdı, sizlərlə bərabər olaraq gəlin videoya baxaq. Fırıldaqçının bir efirə gəlib, güya görücüdür, insanları aldatmağa çalışır, amma lakin bütün zibilləri ortaya çıxır, gəlin izləyək. Brava. Aydındır. Sən deyəm, bir dəqiqə özündən razı-razı danışma. Sən nə göstərmisən, nə sübut eləmisən ki, sən cəmaatdan belə yekə ki danışırsan? Nə altı nəfər, hamı altı nəfər? Sən ekstasizdən xəbərin var. Ayıbdır, ayıbdır. Sakitcə otur yerində. Elə bil ki, kimsə öldürüblər məhkəmədə, altı nəfəri çağır ki, şahid olsunlar. Sakit otur yerində, çağır. Nəyə çağırmışam da? Sən... Bu danışıqlar bu. Gedərsən çayxanada yığarsan özün sənin düşüncə tərzində olan insanları onlara danışarsan. Nədir səndə? Nədir? Göstər. Göstərirəm. Hə, göstər. Hə. Ekstrasiz var burada. Sənə aidiyyət yoxdur burada. Yox, nə göstərirsən? Nə göstərirsən? Ay kişi. Nə göstər? Yaxşı, yaxşı, əla. Ver mənə. Bax səni qovacam ha burada. Sifətindən bilinir ki, bu nə qədər maşinlik olduğu sifətinə baxın bilinir. Göstərə bilməsən qovacam. Ver mənə. Oldu, bir dəqiqə, bir dəqiqə, yaxşı, əladır. Adam özündən deyir ki, mənim dilim var. Bir dəqiqə yerdən danışmayın, xahiş edirəm, bir dəqiqə dayanın. Əla, mən səni alqışım, gəl bura. Deyir ki, məni yoxla. Yaxşı, çox xahiş edirəm. Sabir müəllim, bu insanı biz necə yoxlayaq? Deyir ki, mən hamıya dərs keçərəm, nə bilim, burada çıxışlar ilə yerindən qışqırır, bəyanətdən səsləndirir. Görüb ki, bu işdə yaxşı pul var. İstəyir, burada tanınmış olsun ki, 5-10 manat qazansın, insanları aldılaraq təbii ki. Bir dəqiqə dəyəm. Elgiz müəllim, çox sağ olun. Bir dəqiqə dəyəm, sizə sualını verir də danışarsınız. Necə yoxlayaq bu şəxsini? Yerdən danışmayın. Birinci, əgər sən ekstrasinsənsə, insanda fiziki bədəndən əlavə 7 bədən var. Bir dənə onların adını say. Bir dəqiqə, işləyəcəm. Alo. Hə, işləyir. Mən həkim deyirəm. Həkimlərə də böyük hörmətim var. Mən sadəcə olaraq insanlara nə olub, nə olub, onu deyirəm. 20 ildir də bu işlə məni tanıyırlar da, mən ya afyor deyirəm, ya yalancı deyirəm. Aydındır, yaxşı, çox gözəl. Yox, sən deyirsən ekstrasinsən. Bir dəqiqə, yox, görcü dedim. Amma düzdür, onu tanıya bilər. Bu qadın haqqında nə deyə bilərsən? Bir dəqiqə gözü qodayım dənə. Lazım deyil. Yox. Yoxluyuruq, birbaşa yoxlamanı keçirin. Bu qadın haqqında nə deyə bilərsən? Neçə uşağı var bu qadının? Bir dəqiqə gözlədən, ha, nəyə gülürsün? Bir dəqiqə dəyəmin, tədəssiz eləməyin. Yox, hamısı gülür. Elgiz mənim, bura mənim. Xahiş edirəm, psixoloji təsir etməyin. Aydındır. Buyur. Fırıldaqçında o qədər alçaq bir şeydir ki, millətin içində bir abur olmaq, nə bilmi, vallax. Mikrofon istirdin, meydan istirdin, ayıq ol. Valla, keçim bir dənə bir yerdə deyim də, yəni burada hamısı, Elgiz müəllim, bura çox adam. Qadınla bir də keçmək istəyirsən. Yox, Liboy nümayəndən də gör, də gəlsin də, Liboyun göndər. Yaxşı, dur rəsmiyə. Yox, rəsmiyə yox, rəsmiyə. Liboyun göndər. Gəl. Liboyun göndər. Subut eləyəcəm, subut eləyəcəm, ondan sonra sizə subut eləyəcəm. Bayaq, sizin adınız nə oldu? Adınız sizin nə oldu? Rəşad. Hə, Rəşad. Demək, Rəşad durdu ayağa, dedi ki, ekstrasenslərə bizim istədiyimiz qədər şərait yaradılmır. Məsəl üçün, yoxlamadılar bizi və s. və ilaxır. Sonra nə dediniz? Hə, elə onu dediniz. Biz də təbii ki, sizin xahişinizlə bu xanımı, gəlin zəhmət olmasa, gəlin bura, gəlin. Gəlin sizdə. Oradan da çox maraqlı məqamdır. Çox maraqlı məqamdır. İndi... Üzündə gülüş yarandı. Yəni, sizin belə çıxış eləməyiniz, belə ürəkli danışmağınız doğrudan da mənim çox xoşuma gəldi, çox xoşuma gəldi. İndi biz bu an biləcəyik ki, siz həqiqətən falçısınız, yoxsa dələduz və şarlatansınız. Mən ola əvvəldən deyim bir dənə bir kəlmə. Yox, əvvəldən lazım. Yox, bir dənə söz deməksən, yəni bir görücü kimi. Buyurun. Qaraş, çox naha yerəsən, özü burada bir yabır eləyəcəksən. Niyə? Mən hiss edirəm də, nəyəsə hiss edirəm. Bəlkə, bilmək olmaz hələ. Mən də görəcəyəm axı, qardaş. Mən də görəcəyəm axı. Qardaşlar da görəcəyəm, yəni qardaşlar bir hissiyyət insandı. Həsən müəllim. Yox, mən sənə inanıram, mən sənə inanıram, amma ki... Çiyinə getməyə hazıram. Yox, mən sizə deyirəm ki, yəni... Nə qədər gecdirsə, efiri tərk edə bilər, həqiqətən. Allah heç vaxt insanı bir yabır eləmir. İnsan öz-özünü bir yabır eləyir. İnsan öz-özünü hörmətdən salır, həqiqətən də.
Görücülük mənasında, yenə deyirəm, əzməkə qüvvədə hazıram. Elgiz mənim, açıqlayın, xayiş edirəm. Yaxşı olsun. Açıqlayın deyəndə bu... Yaxşı oldu, xanım. İndi siz bizə xayiş edirəm, düzünü deyin. Bu kişinin ümumiyyətlə görücülükdən xəbəri var, yoxsa... Elgiz mənim, əvvəla axşamınız xeyir olsun. Mən bir söz deyim, mən mətbuat işçisiyim, özünüz bilirsiniz. Bəli, təbii ki. Yəni, belə bir şeyləri biz də üzə çıxardırız sizi kimi. Təbii ki. Və Aynes həmişə realdır. Mən xayiş edirəm. Abona ürək doluymuş ki. Bir dənə Aynesin rəhbərliklərinə, Mişahin müəllimə, Vahid müəllimə. Aydındır. Aha. Elgiz müəllimə, buranın bütün əməkdaşlarına alqışlar gəlsin. Çox belə gözəl veriliş var və biz də burada iştirak edirik. Amma mən bir dənə şok açıqlama verəcəm. Bir uşaq dəvət edirəm bura. Rəsul, gəl bura. Bir dəqiqə dəndi, artıq aparcığa keçmişsin. Yo, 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 yo. Bir dəqiqə. Efirdən su istifadə lazımdır. Uşaqları biz efirə çıxarmırıq. Onu demirəm. Aydındır. Bir dəqiqə. Buyurun. O uşaq, o uşaq kimin uşağıdır? O mənim uşağımdır. 14 yaşı var. Bir dəqiqə. Siz dediniz ki, sənin övladın... Həqiqətən də üzündən tülkülü yağır, fikir verəm, deyəm, baxın onun sifətdən diqqətlə, qırmızı olub, ağa. Yoxdur. Aha. Yo, düzünü deyin, evladın yoxdur, yox, sonra evladın olmur. Aha. Bax, bu xanımın yanı, bir dəqiqə. Şahit də gəlsin bura. Evladın olmur. Bizim axıram da gəlsin bura. Bir dəqiqə. Evladın olmur. Aha. Sən, üzr istəyirəm, evlad üstündə ayrılmışsan. Aha, ayrılmışsan. Orxan, gəl bura, aha. Evdə də iki şahidimiz var. Getdiyin evdə 5 nəfərdən ibarətdir. 5 nəfərdən ibarətdir. 6 nəfərdən. Aha. 6 nəfərdən də ibarətdir. Bir dəqiqə deyəm. Yox, oğlanın yanında. Yox. Sonra? 6 nəfərdən ibarətdir. Yəni bunların heç biri olmadı. Varianta bax. Bu nə demisiniz? Heç mənim olmadı. Hansı qız? Bu qız üçün nə demisiniz? Bu qız şahid idi. Yox, o dedi mənə bax. Bir dəqiqə bax, bu oğlanda şahiddir. Ay kişi, bu adam haqqında nə? Bir dəqiqə, bu adam haqqında nə demisən? Bu adam haqqında elə bir kəlmə söz deyil. Nə demisən? Bu baxım, əlüyü ver mənə, durdu qaçdı ki, mən sözün üçün deyəcəm. Sonra, yox, Elgiz müəllim, bu xanım gəlib. Bu xanım. Qırmızı xanım gəlib. Yaxşı, qırmızı xanım gəlin. Qırmızı koftalı daha doğrusu. Qırmızı koftalı xanım, bir dəqiqə. Siz keçin, əyləşin. Əyləşin. Sən inanmırsan. Siz də əyləşin. Hə, buyurun. Yəni, bax, Aynesin əməkdaşı da oradaydı. O xanıma da inanmadılar. Orada bir dənə də xanım var idi, Qutqalı. Bu xanıma da baxmışam da deyir. Onu o özü bilər harda baxıb. Elgizmən, bu xanım çox səmimi danışır, çox səmimi danışır. Mənim başımı da kəslərlə buna heç vaxt inanmaram. Bunun sifətinə baxanda hiss olunur ki, bu fırıldaqçının biridir. On səmimiliyinə inanır, çox səmimi danışır. Burada problem yoxdur, sakit. Sakit, baxmışsam xanım. Bəli, bayaq baxdım. Təsdiq edirsən ki, buna da... Baxdım, bəli. Tanımıram, mən görmüşəm iki dəfə tamaşaçı kimi. Bir dəqiqə dayanım. Baxdı mənə də. Baxdı sizə. Bəli, baxdı. Həmən eynən sözü mənə də dedi. 5 nəfər yaşayırsınız, sonra dedi 7 nəfər. Ona biraz eynən düz gəlir ikisimizə eyni sözü deyib. Ancaq bir sözü dedi mənə ki, o tərəfdən sizə nə bilim, o tərəfdə 7 nəfərdir. Və sizə protiv gedən bir insan həmən ailəmizin elə bir ki, ayrılan... Ay qız, bir dəqiqə deyəm, bazar açma. Mənim sualıma konkret cavab ver. Birinci, harada yanlış dedi sənə, nə dedi? Çünki ona deyilən sözü mənə dedi. Allahın əkbər. 5 nəfər. Nə? Eyni söz deyikdə nə? 5 nəfər yaşayırsınız. 5 nəfər. Düzdür yoxsa yox? Xeyr, 5 nəfər yaşamıram. Ay balam, dayanın. Bir dəqiqə dayanın. Sən həyasızın həyasısan. Oy, Allah, qurban olum sənə. Mən belə şey görməmişəm. Bir dəqiqə dayan. Dəhşət sən, bir dəqiqə dayan. Demək, bir dəqiqə. Etap. Demək istəyir ki, Elgiz mənim, qurban olum. Məni bir avr eləmin burada. Xahiş edirəm. Hay haraşı qışqırıq salmağa qalsa, Elgiz müəllim, burada elə qışqıram ki, iki qulağın birdən bilsə necə olar? Sözün düzün danışsın. Yaxşı, ay sağ ol. 5 nəfərdə ailəsi bu yalan çıxdı. İkinci. 5 nəfər deyilik, 3 nəfər hafızda yaşayır. Ay sağ ol, sonra nəyə dedi yalan? Sonra o tərəfdən nəsə, 7 nəfər. Hələ bir ki, mən... Qarşı tərəf. Yalandır. 7 nəfər. Yalandır. Amma ki, xeyr, yalandır, düzdür, 7 nəfərdir. O 7 nəfərdir. Hə, 7 nəfərdir. Yox, demədi, mən özüm dedim ona. Nə dedin özün? Mən özüm dedim. Özün dedin. Amma dedin, harası nəsə eləmsə, hə, düz dedin. Açıq yalan dedi, da. Belə bir yarı-yarı dedi, də. Tam da düz demədi. Tam da düz demədi, yaxşı. Dostlar, videonun sonuna gəlib çatdınız, belə fırıldaq insanlardan, belə nə bilmə, nə deyim mən belə insanlara, özünüzü hər zaman qoruyun. Bilirəm ki, üzünüzdə gülüş yarandı. Hər insanı bilirsiniz ki, efirə buraxmaq olmaz. Sadəcə belə insanları efirə buraxıb göstərirlər ki, bizlərin gözü açılsın. Bəs siz nə düşünürsünüz? Həqiqətən də bu falçı düzgün bir insandır, yoxsa fırıldaqçı yalancıdır? Fikirlərinizi aşağıda yazın, mütləq ki, oxuyad. Bilirsiniz ki, Instagram olsun, TikTok olsun, neçə vaxt video paylaşa bilmirəm. Artıq paylaşa bilərəm, prosto mən artıq qəmli videoları çəkmirəm.
nə qədər ki telefonumda köhnə videolar varsa, məsələn, çəkib paylaşmadığım videolar varsa, TikTokda onları paylaşmağa çalışıram. Instagrama 4 gündür gelmirdim. Nə bilim, arada girib hekayədə nəsə paylaşıb çıxıram. Kanala abunə olmağı unutmayın. Video xoşsa gəldi, like atmağı unutmayın. Belə videoları arada sizlər üçün paylaşacağam.